2020 yılın birinci yarısında 604 muhacir könüllü olarak Avropadan Azerbaycan'a kaydıb. Bu barədə Beynəlxalq Miqrasiya Təşkilatının Azerbaycan nümayəndəliyindən məlumat veriblər. Məlumatda deyilir ki, könüllü qayıdışa yardım və reintegrasiya layihələri çərçivəsində könüllü olarak mənşə ölkəsinə qayıdan Azerbaycan vətəndaşlarına reintegrasiya yardımı çatdırılıb. Belə ki, 2021-ci ilin birinci yarısı ərzində könüllü olarak mənşə ölkəsinə qayıdan 397 nəfərə reintegrasiya yardımı, 207 nəfərə isə məsləhət xidməti göstərilib. Reintegrasiya yardımı göstərilən 192 nəfərə nağd, 205 nəfərə isə qeyri-nağd şəkildə yardım olunub. Qeyri-nağd şəkildə yardım çərçivəsində 34 şəxsə müvəqqəti mənzil təminatı, 51 şəxsə kiçik biznesin qurulması, 113 şəxsə ilkin ehtiyac kateqoriyasına aid olan məişət avadanlığı və mebel əşyaları, 6 şəxsə tibbi, 1 şəxsə isə təhsil haqqının ödənilməsi üzrə yardım göstərilib. Məlumat üçün bildirək ki, Beynəlxalq Miqrasiya Təşkilatının Azərbaycandakı nümayəndəliyi hazırda Niderland Krallığı, Almanya, Belçika, Polşa, Finlandiya, Türkiyə və Latviyadan könüllü qayıtmış şəxslərə müvafiq reintegrasiya yardım göstərir.